Mağaza məhsulun qiymətini əvvəlcə 50% artırıb, sonra isə 50% endirim edərsə, ilkin qiymətə görə nə baş verər? Qiymət dəyişməz qalar, məhsul 25% ucuzlaşar, məhsul 25% bahalaşar, məhsul 10% ucuzlaşar, endirimlər baş aldırmaq üçündür. Mənə görə Mənə görə valla dəyişməz olaraq qalır, amma elə endirimlər də başlatmaq üçün də bunun ikisinin arasında qaldım. Son qərarınızı qeydə alaq. Son qərarım dəyişməz qalır. Mənə görə dəyişməz qalır, deyilmi? kömək falan yoxdur, hə? Heç bir joker haqqımız yoxdur, yox. Dəqiq dəyişməz olaraq qalır da. Endirimlər başlatmaq üçün də bu daha mənə rahat gəldi. İki variantın ikisini də qeydə alaq. Pul gətirər. Təəssüf, Kəmalə xanım, təəssüf. Düzgün cavab məhsul 25% bahalaşar. Estağfurullah, ucuzlaşar, çox üzr istəyirəm. Çünki birinci 50% artım, sonra isə ümumi qiymətin 50% endirimi olanda ilkin qiymətə görə 25% ucuzlaşma gedir. Hə, ola bilər. Biraz qərarımda necə, bilmirəm, çox fikrimi toparlaya bilmədim. Amma Ola bilər. endirimlərdə hardasa Başa aldırmaq üçün o qərarınızda qalırsınız deyəsən. o qərarda qala bilirəm yəni.